Orada kurdalanmaqdan sağ, get suda qalan paltarlarını sər. Sədaqət yiyub səri bana can. Nə vaxta can qonşu sənə paltar yiyub sərəcək? Atan qulluqçudur. Sən fərdi gəlinsənsə, qaxlı otu xarabanda. Adam öz evinin xanımı da olar, qulluqçusu da. Axı niyə elə deyirsən anacın? Məyər təkcə evdir. Poliklinikada nə qədər işin var? Həkiməm axı. Həkiməm, həkiməm. Matat, kesən. Görürəm, var dövlətin başından açıb. Həkimlər var ki, bir dənə diş çəkir, 10 manat alır qoyur bir yana. Hə, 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 köpür köpür istə qoyur. Xəl-xəlçə yesi, daş-daş yesi, öydəki ərlər verir. Amma sən, tanış bir işin qonumu qonşunun dişini qurdalamaqdan başqa, əlindən heç nə gəlmir. Ax, özündəki uqquluğu. Mənə bax, yaxşı yadma düşdüm. Ağaz, o nədir qonşu edimisən ki, həkimin gerək əlləri tərtəmiz olsun, hə? Mən başqa mənada demişəm o sözü. Hə? Deməli, mən anlamıram. Deməli, mən qanmıram. Mənim başım boşdur. Bəs onda niyə deyəmirsən? Getir bunu, çək! Axı, mən sizə neynəmişəm? Ağız dayımından artıq neynəcəsən? Ağzımı açmağa imkan vermişsən. Birin deyirəm, beşin deyirəm, beşin deyirəm, 15-in yatırsın. Nə istəyirsən məndən, hə? Yox, bəs mən! Daha mənim sizə sözüm yoxdur. Ağız dayımından artıq nə sözün olacaq, hə? Ağız qoğum əqrəbi içində mən rüsvayı cihanı eləmişəm. Ölü yerinə gedə bilmirəm, diri yerinə gedə bilmirəm. Hamısı gəlinin qaynaya qulluq eləməkindən dəm vurur. Mən kimlə nəsliyəm, hə? Bəlkə ölə gündən keçir ki, qaynana sənə qulluq eləsin, hə? Yox, mən sənin üçün o qaynanalardan döyüləm. Dənim mənim süpürgəmdir. Harada qoydum, orada tuturmalıdır.